Əvəzmən, bugün Azərbaycan mətbuatının vəziyyəti hansı yerdədir və nəzərə alsaq ki, Azərbaycanda bir xeyli jurnalist məhkəmələri də verilib. Valla Azərbaycanda bu ümumiyyə söz azadlığı günüydü. Bir iki gün bundan əvvəl də mən o haqda elə fikirlərimi bildirəndə dedim. Bugün Azərbaycanda media azadlığı tam mənada var mı? Sualını cavab vermək çox çətindir. Çox çətindir. Vəziyyət çox çətindir. Qurumsallaşmaq, yəni təşkilatlanmaq, bir media subyekti kimi inkişaf eləməyin heç bir şərtləri yoxdur. Amma azad, belə deyək də, sözün bütün mənalarında ölkədəki vəziyyəti müzakirə edəcək, tənqid edəcək, azad efirlər var mı? Var. Yəni artıq ölkədəki bir çox məsələləri və ölkədə demək olar ki, bütün siyasi kəsimlərlə və siyasi cərəyanlarla müzakirə eləmək olur. Ölkənin zirvəsində olunan prezidentdən tutmuş, aşağıya qədər hər kəsi tənqid eləmək mümkündür, yəni fikirləri söyləmək mümkündür. O məsələlər var, amma bunlar qurumsallaşıblarmı? Yəni, bunlar təşkilatlıdırlarmı? Bunlar sürəkli, davamlı media orqanıdırmı? Tutaq ki, Xoral TV əvəz Zeynallıya sabah bir şey olsa fəaliyyət göstərəcəkmi və ya Zahur Qəriboğluya bir şey olsa reaksiyyətini işləyəcəkmi? Ya, bax, məsələ bu məsələdir. Yəni, bizim əsas bugün ən qarşıda duran məsələlərdən biri məncə Azərbaycanda tənqidi medianı gücləndirməkdir. Tənqidçi medianın səlahiyyətləri arayalı genişlənməlidir. Tənqidçi media ölkədə toxunmadığı bir sahə qalmamalıdır və tənqidçi medianın güclənməsinin müqabilində də bu məhkəmə məsələləri ortadan götürülməlidir. Məxsusən jurnalistlərin, tanınan jurnalistlərin, tanınmayan jurnalistlərin, hətta Azərbaycanda başqa bir tendensiya var. İcra hakimiyyətləri artıq bizlərə bir şeylər eləyə bilmədiklərini görürlər. Əvvəl onların işi rahat idi axı. Əvvəl Əli Həsənova zəng edirdilər, aidiyyət haqlarını göndərirdilər. Bizi müəyyən dərəcədə qara siyahlarına, ağ siyahlarına, özlərinin layiq olduqları siyahlara saldıra bilirdilər, təsir edə bilirdilər. O zaman da belə TV imkanları yox idi. Amma indi onlar artıq zəng eləyəndə artıq Əli Həsənovun qurumu kimi bir qurum yoxdur. Media təsir edəcək bir qurum yoxdur. Ona görə də adamlar bizlərə hücum eləməkdən daha çox yerlərdə aktiv olan insanlara hücum edirlər. Məsələn, mənə bir gün də bir məlumat gəldi. Cəlilabadda Kərəm Həsənovun dayısı bir vətəndaşı məhkəməyə verib 2000 manat istəyir. Yəni, niyə bu media çıxışı var və mediada tənqidçi çıxışlar elədiyinə görə eləyir. Yəni, bütün ölkədə ciddi problemlər var, ölkədə jurnalistlər hələ həbsdədir, ölkədə təqib olunan jurnalistlər var, ölkədə 147-148-dən həbs olunan jurnalistlər var, məsələn, Mingəçevirdən Elçin Həsənzadə, bloger. Amma durum əvvəlki qədər də vahim deyil. Yəni, artıq yavaş-yavaş tənqidçi medianı mən baxıram, arealda genişlənir. Görək ki, zaman nə edik deyir. Əvəz mən, medianın inkişaf agentliyi yaradılıb və jurnalistin akreditasiya məsələsi gündəmdədir. Hətta bununla bağlı Əhməd İsmail da Vahid Vəsiqə ilə bağlı danışmışdı. Medianın inkişaf agentliyi yaranandan mətbuatın vəziyyəti nə qədər müsbətə doğru gedib? Valla, ümumiyyətlə, o tipli qurumların olmaması daha yaxşıdır. Yəni, medianın inkişafı elə öz hesabına, özünü tənzimləyə olsa daha yaxşıdır. Media işləyir, öz-özünə peşəkarlaşır, peşəkarlaşıqca ona reklam gəlir, reklamın qadağasını qoymasınlar və s. Amma media inkişaf azadlığı qurumu yaranıb, nə bilim, Vahid Vəsiqə deyirlər, mən Əhməd İsmailovdan görüşdük bir dəfə və mənim gəldiyim qənaət odur ki, bir yeni media haqqında qanun qəbul olunmaq istənilir və bu qanun çox mürtəci qanundur. Çox media azadlıqlarını pozan qanundur. Mən Əhməd İsmailov açıq şəkildə dedim ki, qanun bu şəkli ilə qəbul olunacaqsa, siz Mətbuat Şurasından betər vəziyyətə düşəcəksiniz və KİDF-dən betər vəziyyətə düşəcəksiniz. Ona görə bunu qəbul etmək olmaz. Bilirsiniz, vahid akreditasiya, nə bilim, vahid vəsiqə, bəlkə də nə zamansa bu iş alına bilər, amma indiki şəraitdə yox. Nə bilim, saytlarda, hansısa saytlarda məqalələrin, yazıların verilməsi,
istinad məsələsi. Yəni, qanun o zaman işləyəcək ki, media işçilərinə azadlıq verəcək. Media işçilərinin imkanları daha genişlənəcək. Sən media işçilərini məhdudluğa bir qəlibə soxmağa çalışacaqsansa, yenə reket mətbuat ovuna çıxacaqsansa, məmurların ciblərində saxladığı reket mətbuatın yenə də əsirliyinə düşəcəksənsə, məncə bu qurum başarılı ola bilməyəcək. Hələ son günlərdə də o tender məsələsi haqqında bir məlumat eşitdim. 70 min manatlıq bir tendersiz bir xərcləmə ayrılıb və hansısa tədbiri təşkil etmək üçün ayrılıb. Açığı bu da məni biraz üzdü. Yəni, mən Media İnkişaf Agentliyindən o qədər də çox şey gözləmirəm. Mən əsas şeyi gözləyirəm ki, ölkədə medianın sərbəstliyi artırılmalıdır. Media ilə bağlı qurumlara ehtiyac yoxdur. O qurumlar olacaqsa da, o yalnız simvolik olaraq əlaqələndirici olmalıdır. Və olsun vahid kart, amma vahid kart da imtiyazlı olsun. Yəni, jurnalist ondan istifadə eləsin, kredit ala bilsin, dövlət nəzdində etibarı olsun, nə bilim, şeydə, avtobusda, metroda o jurnalistin vəsiqəsinin təsiri olsun, pulsuz geçsin, pulsuz gəlsin. O şeylər olarsa, bəlkə də eləmək olar. Amma siz məhdudlaşdırıcı formada jurnalistləri bir araya gətirmək üçün, kimisə cəzalandırmaq üçün, kimisə ayrı seçkili eləmək üçün eləyirsinizsə, məncə bu məsələ alınmaz. Eyni zamanda yeni nəsil jurnalistikasının jurnalistikasında bir geriləmə müşahidə edirsinizmi? Valla, jurnalistika ümumiyyətlə geriləyib, çox geriləyib. Yəni, jurnalistikada nə qalıb ki, araşdırma jurnalistikası yoxdur, köşə yazarları sistemi tamamilə demək var ki, darmadağın olunub, ümumiyyətlə qəzet, yazılı, media sıradan çıxıb. İndi onlayn mediyadır gündəmdə, amma məncə yazılı mətbuatın da yeri var. Yeri var. Jurnalistikada əslində mən bu ekstremal jurnalistikada biraz da hələ çeviklik hiss edirəm. Mən həmişə demişəm, o vaxtda indi etiraz mitinglərini, lokal etirazları çəkib paylayan qurumlar çox azdır. Yəni, demək olar ki, televiziyalar insanların lokal etirazlarını çəkmir, amma insanların lokal etirazlarını çəkir, hamısını ekstremal jurnalistikanın nümayəndələri, bunların da elə bir təxminən 5-10 nəfərdir. Ölkənin harasında bir hadisə var, gedirlər, canlı yayında verirlər. Məncə, jurnalistikanın siması biraz o tərəfə doğru gedəcək və o uşaqları da dəstəkləmək lazımdır. O uşaqlar harada işləyirlərsə, o qurumları dəstəkləmək lazımdır. Çünki indi insanların dərdlərini çəkən olardır.